Ana, bəs Şaxta babaya hədiyələri almağa kim kömək eləyir? Məişət texnikası və televizorlar ilkin ödənişsiz 18 ay faizsizdir. Rahatlıqla ala bilərsiniz. 10 yanvara dək 8-ci seriya 4K Ultra HD Samsung TV ayda 64 manat. Hofman Smart TV ayda 24 manat. Məhsul bitməmiş, kontakt.az saytına daxil ol. Sifariş et, biz çatdıraq. Kontakt, ohoho!